Schenkt deinem Hoch wie ein Mess. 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 İkinci bile danışdı, ikinci ağsaqqallar şunu çəkdim danışdı. Nə üçün gəlmisiniz bura? Özünüzü təqdim edərdiniz? Ay. Şəhid anasısınız? Bəli. Özünüzü təqdim edərdiniz zəhmət olmasa? Gəlmişəm də oğlumun qan haqqını. Oğlunuz kimdir? Ağası Məhəmməd oğlu. İbrahim baba ağası Məhəmməd oğlu. Hansı rayondan gəlmisiniz? Ucarın Qaradağlı kəndindən. Nə deyirlər burada sağ? Nə deyirlər burada? Nə deyirlər? Ha. Nə bilim, bir də girəcəm. Daha birinci dəfədir gəldim. Uşağın deyir, qan puluna gəlmişsən deyir də. Sənətimi gətirmişəm. Anam, neçənci dəfədir gəlirsiniz bura? Mən dördüncü dəfədir gəlirəm. Prezidentimizə xahiş edirik bizim qan pulunu, uşaqlarımızın şahid pullarını bölməyə versinlər. Biz ona görə ki, bu Zaqatalar rayonundan bura yaşlı qadınlar, cavanlar hamı yolda izə qaldı. Bu heç qanuna sığırmı? Bu hansı qanuna yazılsın milləti yolda izə qoymaq? Biz... Nədir? Məhkəmə ilə pul verir, uşaq verməm. Nədən məhkəmə ilə dünya uşaq gətməm. Nədən məhkəmə ilə biz pul almağa gəlməm. Biz qayda qanunla pulları almağa gəlmişik. Kim verdi, prezidentimiz versin. Bizim babalarımızın qan pulu qanunla təxsən minislər hamısın. Məhkəməyə versin. Niyə görə bizi yolda izə qoyubdular? Biz prezidentimizdən xahiş edirik. Bizləri yolda izə qoymasınlar, ballarımızın pullarını versinlər. Bu qanunu özü çıxardıq, özü tələb edək. Keçən həftə burada qəbulda oldunuz mu aparatda? Olmuşum. Nə dedilər sizə? Bizə dedilər ki, nə, məhkəməyə verin, məhkəmədən alın. Məhkəməyə mən nəyə verəm? Məhkəməyə özləri versin, özləri tələb edəsin. Aydınlaşdırsınlar, kim yiyibdir, kim yiyibdir özləri bilər. Ancaq aydınlaşdırır, təmasın pulunu versinlər. Hansı rayondan gəlirsiniz? Zaqatalar rayondan gəlir. Hər həftə, yəni gedib qayıdırsınız. Gedirik, qayıdırıq. Biz yeməyə, uşaqları yeməyə görə pulu takmırıq, yola izləmirik. Bu hansı qanuna çıxır, hansı qanuna yazır. Nə bilirik deyərlər, adamı qoyun yerinə qoymasınlar. Biz yazırıq, millətimiz yazır. Elə ailələr var, bir qəfirce pulu takmır, körək almazlar. Bu gün nə edəcəksiniz? Yəni, aparatın qarşısında hara və kimə müraciət edəcəksiniz? Biz prezidentimizə xahiş edirik ki, prezidentimizin yanına gəldik ki, bizim işimizi həll eləsin. O qanunu özü çıxardır, özü də versin. Aydınlaşdırsın, kimlərə düşür, versin. Və şəhid əllərinin hamısına verilməlidir. Təşəkkür edirəm. Mən deyirəm, sizdə dörd dənə getim var. Atasız, anasız. Ülkünüm yoxdur. Gəlmişəm. Məhkəməyə gətirdim. Bu demişdən məhkəməyə uşaq verməmişik bu harbiyə. Biz uşağımızı vermişik el yolla. Biz də uşağımızı istəyirik. İndi bizim məhkəməyə göndərməyin haqqı yoxdur. Prezidentimiz bizi qabul eləsin, bizi yola versin. Bizi qarşılasınlar, məhkəmə çıxsın. Çıxsın, deyilsin ki, ay mənim millətim, nəyə gəlirsiniz, xoş gəlirsiniz, nəyə gəlirsiniz, dərdinizi deyin, dərdinizi ortaq olmaq. Niyə demirlər? Hamısı gizlənibdirlər. Belə bu qanun olurmu? Millət qoyursa onu otaqda. Ödü otaqda çıxıbdı, xeyirli olsun, ancaq millətimizin qayğısına qalsın. Babalarımızı alıblar, vermiş haq yolunda. Özlərinin yolunda hündür verdiyi pulları versin bizə. Təşəkkür edirəm. Bura gəlirdi, bu mollasın səsi ora gedirdi. Nə tər oldu ki, bu ailənin biri aldı, biri almadı. Bax, bu necə olur? Biz həmin vaxtı nə tər oldu? Əsəridə olmuşdur. Bəli, əsəridə olurlar. Siz nəhərdən gəlmişsiniz? Səlyan rayonundan, Sarvan kəndindən. Biz də almalıq.
yazıblar ki, hə. Yazıblar ki, almışsınız, yalandan qol çəkirlər, nə bilim, bizlər, bizim qoşuladırlar. Neçə dəfədir gəlib? Çox. Sayın deyə bilmərik. Sayın deyə bilmərik. Yine deyirəm, prezident aparatında da olmuşum. Aynı altısında prezident aparatında olmuşam, əlim əlimin qəbulunda olmuşam, sənədlərimi götürüb, şəxsiyyət vəsiqəmi götürüb, deyib ki, sizə cavab verəcəm. Bugünkü günə sosial müdafiə deyib cavab verəcəm. Bugünkü günə də heç nə yoxdur. Sığorta deyib ki, cavab verəcəm. Bugünkü günə də heç nə yoxdur. Ben deyib, əgər araşdırırlarsa, bizə deyirlər ki, filan işi görürlər. Amma mən yenə də deyirəm, bunu... Mən üzü yolalıq üçün demirəm, çox şəhid ailələrinə böyük hörmətsizlik eləyirlər. Sağ olsun yerə bizim prezidentimiz ki, bizi yada salıb şəhid ailələrini. Bax, təqaüd verir, sağ olsun, minnətdar ona. Ayda 240 manat şəhid ailələrinə sığorta verir. Amma yerdəki məmurlar olsaydı, onu da verməzdilər bizə. Mən bilmək istəyirəm, mənim amalım divinədir. Mən şəxsən Qaraşov Cahangir, Bahadir oğlu, şəhidin atası. Bilmək istəyirəm ki, mənim oğlumun qanını kim içir? Mən xahiş edirəm prezidentimizdən ki, ona görə gəlmişim bura. O qan içəni tapılsın. Qanı kim içir? Əgər olmasa, mən şəxsən, ailəmə də demişəm, bütün yaxınlarıma da demişəm. Əgər bu iş əmələ gəlməsə, gedəcəm hərbi komissarlığa, rayonun. Oradan oğlumun şəkilini vururlar, şəhidlərin şəkili. O şəkili oradan götürəcəm və ərizə yazacam hərbi komissarlığa ki, müdafiə nazirinə. Mən şəhid ailəsi adından imtina edirəm. Mənim oğlum şəhid olmur. Olmaz axı belə bir şey. İnsana bu cür nədə qayğısızlıq göstərmək olmaz axı. Nə olar ki, çıxın qırağa bir yüz, prezident aparatının qabağında yox. Bir nəfər xadimə çıxsın qırağa desin ki, budur, gedin. Bəli, bir aydan sonra verəcək, yəni indirəcək. Ya da ki, verməyəcək. Bax, həmin ailə bağlı daha. Məndən gəlib, Salyan rayonu Çarban kəndində, o bəyəqdən dedim, iki şəhidin. Biri alıb, biri almıyor. Bu şəhidin oğludur, oğludur. Ara iki şəhidin arasında heç 10 metrə yol yoxdur. Nədər oldu ki, bir gündə gəlibsə, o alıb, bu almıyor. Bu alıb, o almıyor. Nədər olur bu? Bu necə olur da? Ortada kür var, o apar. Sizə hər hansı bir sənəd təqdim edirlər, bu alınmaq? Bizə heç bir sənəd. Mən sığortaya gedmişəm, sığortadan mənə çağırır ki, almışam. Nə vaxt almışam, nə tər almışam, bilir. Mən də deyirəm ki, almışam, gəl deyirəm ki, almışam. Bu vərəsəli kimə verilir? Nə vaxt alınır? Bu vərəsəli verilə gələ bir bu kişiyə, bu kişi gedə bankdan vəsait arasında sığortadan alır. Sığorta döndərə banka sək verir ki, almışam. Bu yoxdur axı. Bu həmin ərəfələrdə mən 1991-də 96-cı ilə də mənə bu. Kim qol çəkib, kim alıb, mən bilmirəm. Ayıqa, biz iki qardaş, şəhid evladım. Mənim oğlum Laçında döyüşəndə, əvvəl Laçında döyüşəndə, sonra Kəbəkədə gəldi, Murada, tüneldə döyüşdürə gəldi. Yo, arxaya, orada hətta bir həftə xındıq qoz ağacları meşədə, Xoçaz dağında, orada ermənilərin mühasirəsində qalır. Ondan sonra üç dənə ermənilə gəlib çatdı. 10 gündən sonra. Çox sağ olun. Sağ olun, siz də minnətdarım. Təşəkkür edirəm. Sağ olun. İndi yox, o vaxtı. Bunu çıxartmaq üçün ərizə sən yaz. 6 aydan sonra çıxartmaq, ərizə verir. Onu baxmaq ola bilər. Bizə verməli axı onlar. Ərizəni buradan ərizə yazıb çıxartmalısınız. Sığortadan? Bəli, biz çoxdan ərizə yazmışıq.
Rayon qeydiyyat. Bizə bir neçə sənəd gətirmişdiniz ki, burada çəkilən imzalar saxtadır. Həmin sənədləri təqdim etmək sonra yoxsa? Bəli, onun bir nüsxəsini Azil Abbasa göndərdim, bir nüsxəsini Qudrət Həsən Quliyeva göndərdim, bir nüsxəsini burada Ceyhun Azizova göndərdim, şöbəmi göndərdim, bir nüsxəsini də şəxsən qəbulda Elşət Babaya Hər hansısa bir reaksiya var mı? O Milli Məclisdən yoxdur hələ, amma prezident aparatından zəng eləyib telefon nömrəmi, adresimi göndərdilər. Bizə cavab evə göndərildi. Hələ ki gəldi. Ayso. Mazinət verilməsə. Hələ ki bu axıra qədər burdayıq. Haqqımızı tələb eləyik. Biz sübut istəyirik. Bizə sübut göstərsinlər ki, onu almışıq. Yəni, Elşət Babayev qəbulda vurguladı ki, bərəsəli şəhadət məhəsində subut sayın. O, pulu almaq hüququnu təsdiqləyən sənəti. Məhz maliyyə sənəti. Yəni, ya bedama stardasa, qol çəkil götürülüb, ya da ki, bank qəbzlər. Bizə təqdim olunsa, sakit sənə, kimə təqdim olunsa, gedib oturur, elimizdə barışacaq ki, biz pulu almışıq. O sənətləri alana qədər biz buradayıq, inşallah. Mən atam əsir düşüb. Özünüzü təqdim edərdiniz? Əmir Avramı Zakirov. Mən atam 1992-ci ildə əsir düşüb. Burada məhkəmənin qətnaməsində verildim ki, hərbi əməliyyat zamanı xəbərsiz itkin düşüb. Amma vayinkomatda qabağına yazıblar mülkü, şəhidlərin içində yazıblar mülkü. Bu nə əsasla vayinkomatda mülkü yazıblarsa mən aydınlaşdıra bilmək. Hansı rayonun bayankamatı? Laçın bayan. İzra başçısının dəfələrdən qəbulunda olmuşam. İzra başçı deyir ki, bizlik döyür. Sovet sədrimiz verib, nə bilim kim verib. Atılar ondan onun üstünə, buradan onun üstünə. İzra başçısı mənə heç nə demir. Deyir, mən bizlik döyür. Get prezident aparatın qabağına. İş istəyirəm İzra başçısından. Mənə deyir ki, şəhid ailəsində bizdə iş yox. Kimdir İzra başçısı? İzra başçısı... Laçın rayon icra başçısı. Laçın rayon icra başçısı. Mən deyək ki, bizdə iş yoxdur. Şəhid alayına biz iş vermirik. Bizdə iş yoxdur. Həkimsənsə səni deyə işə götürə bilərim. Mən deyirəm, valla həkim olsam, mən sənin nə işim var ki? Bir hər yerdə iş var, işləyərəm. Yəni, bizə yola verir, maşını eləyir. Bununla bağlı prezident aparatına müraciət etdiniz mi? Orada baxırlar, prezident aparatına oxuyurlar, kağızımı oxuyurlar. Mən deyək ki, sən nəyə gəlmişsən, sənə düşür, get bulu var. Mən deyirəm ki, mən vayinkomatda qabağına mülkü qoyuram. Ona görə bizim azı bir siyahda çıxmıyor. Ərzə alıqlar məndən ki, aydınlaşdıracaq, neyin edirik. Xətai rayonu məhkəməsində vermişəm, Xətai məhkəməsində atqaz göndərim. Deyə bir işə baxmıyor biz. Həmə atqazda vermişəm şey, deputatlara. Fəhlə Paşayevə də vermişəm, hamısına vermişəm, hələ heç bir cavabda gəlmir. Bəs aparatdan cavab gəldi mi, araşdırıldı mı? Yox, yox, heç nə. Heç bir cavab vermişəm. Təşəkkürlər. Ay, bax. Daha da gedib, həmcəndə buradan gedib. Oradan deyir, məktubu deyim, o yazmır. Məktubu rayondan yolluyur o, zırvatlılar o izah. Burada məktub yazmış ki, Şəhidlər ölməz, vətən ölməz.